Dostlar salam və hər zaman kimi hər vaxtınız xeyir olsun. Honor nəhayət ki 2025-ci il üçün flaqmanını təqdim etdi və smartfon Azərbaycan bazarında da satışa çıxdı. Söhbət Honor Magic 7 Pro cihazından gedir. Bu smartfon Honor'un son texnoloji yeniliklərini əldə edən AI Phone ləqəbini almış son model və ən bahalı olan cihazıdır. Flaqman olduğu üçün bu segmentdə yer alan cihazlarla müqayisə edəcəm və videonun gedişatında müsbət və mənfi tərəfləri ilə yanaşı ötən ilki Magic 6 Pro ilə də müqayisədə hansı yeniliklər əldə edilib, hansı dəyişikliklər var, bunlar barəsində də detallı danışacağıq. İlk olaraq başlayaq qiymətindən. Honor Magic 7 Pro 12 GB-lıq RAM və 512 GB-lıq daxili yaddaş seçimində ay kölgəsi boz, qara və meh mavisi rənglərində 2700 manata satışa çıxır və siz smartfonu 7-31 mart tarixləri aralığında əldə edən zaman Honor Pad X9 planşeti də hədiyyə olunur. Normalda bu planşet ayrılıqda 500 manata satılır. Əslində rəqibləri ilə təxminən eyni qiymət aralığında olmasına baxmayaraq, belə həvəsləndirici kampaniya ilə düşünürəm ki, müştərilərin diqqətini cəlb edə bilərlər. Çünki alıcılar 2700 manata həm flaqman smartfon, həm də əlavə planşet əldə etmiş olacaqlar. Ümumi dizaynda dəyişən əsas detal kamera blokundadır. Əslində tam olaraq blok da demək olmaz. Blok Magic 5 Pro-da da, 6 Pro-da da eyni idi. Sadəcə son 3 ildir blok daxilində olan lenslərin düzülüşünü və blokun kənar halqasının dizaynını dəyişirlər. Ümumi gövdə Magic seriyasının stilində hazırlanıbdır. Öndən minimal bükülmə, oval və iti olmayan kənarlar, yüksək ekran gövdə nisbəti alıcıya rahat istifadəçi təcrübəsini yaşadır. Xüsusilə yeni rənglərindən meh mavisi adı verilən bu rəngini çox bəyənirəm. Əslində buz mavisinə də bənzəyir, amma tam olaraq qara blokun da mərkəzdə olması məncə Magic 7 Pro-nu bu günə qədər ki ən yaxşı görünüşlü Magic seriyasının smartfonu eləyibdir. Amma ümumi gövdədə minimal bir dəyişim də var. Kənarlar daha qalın hazırlanıbdır. Yəni bu çərçivələr ekranın kənarlara qatlanan smartfonlar kimi incə və əli kəsən formada hazırlanmayıbdır. Ələ tam yumuşaq oturur və məncə bu önəmli təkmilləşdirmədir. Bu il davamlılıq tərəfində IP68-in yanına 69 da veriblər. IP69 isə suya və toza davamlılıqla yanaşı təzyiqli suya qarşı da smartfonu dözümlü eləyibdir. Öndə sınması və cızılması çətin olan Honor'un son illərdə istifadə etdiyi nanokristal shield şüşəsi, sıxlaşmış şüşə arxa panel, alüminium çərçivələr tam olaraq premium və bahalı smartfon istifadə elədiyini hiss elətdirir səmimi olsaq. Belə davamlı gövdə ilə Magic 7 Pro SGS dözümlülük testlərindən 5 ulduzla keçibdi. Lakin bu qiymət segmentində Honor'un hələ də alüminium gövdədə qalması məni narahat elədi. Düşünürəm ki, artıq bu seriya titan gövdə ilə gəlməli idi, lakin gəlmədi. Səs məsələsində səs həqiqətən fantastikdir. Əvvəlki modellərlə müqayisədə əməlli başlı fərq eləyir. Bir spiker aşağıda, biri də yuxarıdadır. Lakin yuxarıda olan nəzərdə tutulmuş səs ucaldandır və hətta səs səviyyəsi o qədər yüksək və təmizdir ki, ən yüksək səslə bas bol olan musiqilərdə, wooferlərdə minimal da olsa çölə hava vurur. Baxmayaraq ki, Dolby Atmos yox, DTS dəstəyi ilə gəlir, amma haqqını verməyə lazımdır. Bu smartfonun səsi çox yaxşıdır və tam olaraq immersiv, special səs effekti yarada bilir. Hətta otaqda telefonu görünməyən yerə qoysan, kənarda olan şəxs elə bilər ki, səs ucaldan gizlətmirsən hardasa. Həqiqətən Honor Magic 7 Pro-nun səsi çox yaxşıdır. Davam eləyək. Magic 7 Pro-da 2 fiziki sim və eSIM dəstəyi var. Flaqman olduğu üçün SD kart və qulaqlıq girişi kimi imkanları yoxdur və USB OTG girişi də kifayət qədər sürətli USB 3.2 Generation 1 standartı ilə təchiz olunubdur. Bu bizə naqilli bağlantıda yüksək sürətli fayl transferi imkanı yaradacaq. Ümumi olaraq keçən ildən bu yana dəyişən əsas gövdə detalları, kamera blokunda dizayn dəyişimi, IP69 ilə daha davamlı gövdə, yüksək və aydın səs və yeni rəng seçimləri olubdur. Ekran dəyişməyib, 6.8 düymlü 120 Hz tezliyində çalışan OLED paneli olduğu kimi saxlayıblar. Dolby Vision texnologiyası normalda 1600 nits, maksimal formada isə 5000 nitsə qədər qalxan parlaqlıq da Magic 6 Pro ilə eynidir. Əsas dəyişimlər HDR Vivid texnologiyasının əlavə edilməsi, barmaq izi sensorunun ultrasonik ilə əvəzlənməsi və AI dəstəkli bəzi imkanlardır. Barmaq izi ilə danışmışkən 2D skanerdən 3D-yə keçid həqiqətən ideal olubdur. Bununla da Magic 7 Pro önündə olan xüsusi sensorlarla həm 3D Face ID, həm də 3D barmaq izinə sahib olan nadir smartfonlardan biri oldu. Çünki 3D Face ID iPhone tərəfinin üstünlüyüdür. 3D barmaq izi sensoru isə flaqman Androidlərdə gələn özəlliyidir. Onlar isə indi həm 3D Face ID-ni, həm də 3D barmaq izini özündə birləşdirdi. 4320 Hz-lik PWM dimming dəyəri ilə ekranın əsas AI dəstəyi, mavi işığın azaldılması, ətrafda olan işıqlara görə ekran rənginin uyğunlaşdırılması ilə bağlıdır. 7 fərqli göz qoruma rejimi tətbiq edən smartfon bu mənada
mənada TÜV Rheinland sertifikasiyalarından da keçibdi. Yəni Magic 7 Pro gözü yormamaq, LED-lərdə daha az dalğalanma yaratmaq və mavi işığı azaltmaq üçün əlindən gələn hər şeyi eləyir. Şirkətin burada əsas məqsədi xüsusən də gecə smartfonun ekranından təsirlənən beyində melatonin ifrazını azaltmamaqdır. Yəni melatonin ifrazına təsir etməmək üçün bu ekran texnologiyalarını tətbiq eləyirlər. Gəldik batareya məsələsinə. Əslində Honor Magic 6 Pro-da yer alan yaxşı batareyanı indi daha da yaxşılaşdırıblar. 5600 mAh-lıq tutum 5850 mAh-a, 80 W'lıq naqil enerji yığma dəstəyi 100 W'a, 66 W'lıq naqilsiz enerji yığma dəstəyi isə 80 W'a qaldırılıbdır. Bu göstəricilərlə bu nəhəng batareya naqilli formada 36 dəqiqə, naqilsiz formada isə 44 dəqiqəyə dolur. Lakin 5850 mAh-lıq kimi böyük bir batareyasının olmasına baxmayaraq gövdəsinin qalınlığı 8.8 mm-dir. Bunun da əsas səbəbi batareya texnologiyasının 3-cü nəsil silisium karbonla hazırlanmasıdır. Bu da o deməkdir ki, daha böyük batareya həcmi daha incə gövdəyə sığışdırıla bilir. Enerji effektivliyi tərəfində isə xüsusi bir çipdən istifadə edir. Honor'un özünə məxsus bu i2 çipdir. Yəni həqiqətən enerjini idarə etməsi, batareyanın performansı möhtəşəmdir bu smartfonda. Performans tərəfində işlər ürəkaçandır. Bu il əksər flaqmanlarda olduğu kimi Honor Magic 7 Pro-da Snapdragon 8 Elite prosesoruna etibar eləyibdi. 3 nanometrlik arxitekturada inşa olunan bu CPU-nun yanında Adreno 830 var. Bu da PUBG-də 120 FPS, Genshin Impact kimi oyunlarda maksimal axıcı qrafikanı təmin eləyəcək. Ümumiyyətlə bu smartfonun performansından şikayət etmək doğru olmazdı. DDR5 displey 12 GB-lıq RAM, UFS 4.0-dan dəstəklənən daxili yaddaş standartı, Wi-Fi 7, Bluetooth 5.4, NFC, infrared, 5G, giroskop, bir sözlə smartfona lazım olan flaqmana yaraşan hər şey bax bu cihazda var. Magic 7 Pro qutusundan Android 15 ilə çıxır. Brend sırf bu seriyası üçün 5 əsas Android əmələ sistemi yenilənməsi sözünü veribdi. Yəni indi alsanız Android 20 də daxil olmaqla sistem yenilənməsi gələcək. Amma yenə də nəzərə almaq lazımdır ki, rəqibləri bu segmentdə 7 il sözünü verirlər. Burada 2 ili bir fərqin altından xətt çəkirəm. Magic 7 Pro-nun da özünə görə üstün tərəfləri var rəqiblərindən. Məsələn, qutusundan 100 W'lıq adapter başlığı və кейsi ilə birlikdə gəlir. Yəni qutusu doludur, əlavə nəsə almağa ehtiyac qalmır. Üzərində də qoruyucusuna qədər hər şey var. İndi isə biraz süni intellektdən danışaq ki, danışmasaq olmaz, son 2 ilin əsas trendidir. Brend bu smartfonunu AI fon olaraq təqdim eləyibdi. Hər bir Androiddə olduğu kimi Honor'un da Google tərəfindən təmin edilən və öz daxili intellekt süni həlləri var. Google təbii ki, Gemini dəstəyini verir. İnteraktiv, yazılı, görüntülü, səsli Gemini ilə əlaqə qurmaq mümkündür. İşə yarayan imkanları var və daxilindəki Google tətbiqləri ilə sinxron formada çalışır. Lakin Gemini hələ də GPT qədər Azərbaycan dilini yaxşı bilmir və danışıqlarda çox çətinlik çəkir. Honor'un özünə məxsus Magic portalı isə daxildə olan AI həllidir. Bu portalı artıq Google'un Circle to Search funksiyası kimi də istifadə etmək olar. Tək lazım olan görüntünü portaldan birbaşa Google'a atmaqdır. Eləcə də məkan məlumatları olsun, almaq istədiyiniz məhsulun görüntülərini də buraya daxil eləmək olar ki, rahatlıqla portaldan tapmaq olar. Yəni portalın mahiyyəti bir neçə addımda olan əməliyyatları kompakt təqdim edib istifadəçinin nə istədiyini süni intellektlə təxmin eləməkdir. Bundan başqa sistemin özündə üzbəüz tərcümə funksiyasını yerinə yetirən AI tərcüməçi və səs qeydlərini mətnə çevirən başqa bir süni intellekt də var. Lakin bu iki imkan sonda sadaladığım Azərbaycan dilində çalışmır. Digər süni intellektləri isə foto və görüntülərlə bağlıdır. Fotolarda olan istənilməyən obyekt və subyektləri seçərək silmək olur. Şəkillərdə minimal genişləndirmələr də tətbiq etmək mümkündür. Xüsusən də portret fotolar çəkən zaman süni intellektin dəstəyi ilə üzdə olan detallar daha yaxşı işlənir, gövdə fondan ayrılır və işıqlandırma ilə bağlı problemlər avtomatik olaraq həll olunur. Son olaraq bir də deepfake ayırt etmə özəlliyi var. Bu xüsusi bir imkandır ki, görüntülü danışıqlarda əgər qarşı tərəf deepfake video istifadə eləyirsə, sizi aldatmağa çalışırsa, cihaz avtomatik olaraq onu təyin edə biləcək. Yəqin ki, bu da dələduzluqların qarşısını almaq üçün tətbiq olunub bu smartfonda. Və sonda kameralar. Smartfon yenə Magic 6 Pro-da olduğu kimi 3 arxa, 1 öndə olmaqla 4 kamera, 1 arxa və 1 öndə olmaqla 2 TOF sensora sahibdir. Əslində kameralarda ötənki smartfonla müqayisəli formada dəyərləndirəndə köklü dəyişim yoxdur. Xüsusi təkmilləşdirmə telefoto kamerasında olub ki, 180 megapiksellik kameranı bu il Samsung'un 200 megapiksellik ISOCELL matrisası ilə əvəzləyiblər. Bu 72 mm-lik focal lens görüntüsünü verən 3 qat optik yaxınlaşdırmanı dəstəkləyən OIS-ə sahib avtofokuslu periskop kameradır. 3 qatdan sonra süni intellekt dəstəyi ilə 100 qata qədər keyfiyyətli yaxınlaşdırmanı təmin eləyə bilir və 4K 60 FPS-də sabit keyfiyyətli video çəkir. Harcourt studiyasının
Özünün xüsusi effektləri ilə bu periskop kamera ilə çox qəşəng portret fotolar çəkmək olur. Bir neçə nümunəni ekranda sizlərə təqdim edirəm, amma sanki 3 qat yox 5 qat optik yaxınlaşdırmanı təmin etsəydi daha yaxşı olardı. Çünki rəqibləri bu segmentdə 5x yaxınlaşdırma ilə gəlirlər optik tərəfində. Əsas kamerada dəyişim yoxdur. Yenə də f1.4 və f2.0 diafraqmaları arasında fiziki keçid imkanı verən 50 megapikselli 24 mm focal lensə sahib lazer avtofokuslu OIS ilə dəstəklənən OmniVision matrissası. Bu kamera istər gecə çəkimləri olsun, istərsə də portret fotolarda olduqca təmiz və rəngli görüntülər verir. Bu kamera ilə foto və 4K 60 FPS-də video qeyd aparmaqla sosial media üçün keyfiyyətli məzmun yaratmaq mümkündür. Doğrudur, texniki olaraq dəyişim yoxdur, amma prosesorun image signal processingi yaxşılaşdırıldığından bu kamera cihazda daha yaxşı görüntülər emal edə biləcək. Ultra geniş bucaqlı kamerada digərlərindən geridə qalmır. 50 megapiksel f2.0 və 12 mm genişlik yaxşı tərəfi odur ki, avtofokus dəstəyinə sahibdir. Lakin digər iki kamerada olan OIS-i burada xəstəlik eləyərək verməyiblər. Marağında olanlar üçün deyim ki, bu kamerada 4K 60 FPS çəkə bilir və makrofokus özəlliyinə sahibdir. Ümumi olaraq arxa kameranın bu üçlü setindən məmnun qaldım. Birində lazer, digər ikisində PDAF avtofokus dəstəyi var. Hərəkətli anları çəkmək üçün AI Motion xüsusiyyətinə sahibdir. Dinamik tədbirlərdə yaxşı görüntüləri yaxalamaq olur bunun vasitəsilə. Videoda da hər 3 kameraya eyni performans verilib və çəkim zamanı 3 kamera arasında keçid etmək mümkündür. Bu sadaladıqlarım qiymətinə görə məncə ideal set təşkil edir. Tək mənfi detalı 5 qat yox 3 qat optik yaxınlaşdırmaya sahib olması oldu mənim şəxsi fikrimə görə. Ön kamerada dəyişməyibdi. Yenə 50 megapiksel və yanında TOF sensoru. Keyfiyyətli kameradır. Fotolar əla alınır və əsas məsələ avtofokus dəstəyi var. Bu ön kamerada olan önəmli bir detaldır. 4K 60 FPS video isə imkan verir ki, bu kamera ilə keyfiyyətli videolar çəkək. Yanında olan TOF sensor isə ora elə-belə yerləşdirilməyibdi. Bu həm 3D Face ID, həm də əl jestləri ilə idarə etmə imkanı verir. Honor nadir Androidlərdən biridir ki, məhz Android cəhbəsində 3D Face ID-dən istifadə edir TOF sensor vasitəsilə. Bu da o deməkdir ki, qaranlıq ərazilərdə, üzün tanınması çətin olan vəziyyətlərdə tam olaraq TOF sensor Time of Flight-da açılışı üzünüzü təyin edib 3D xəritəsini çıxardır və smartfonu rahatlıqla açır. Əl jestləri ilə idarə isə yenə də TOF sensor vasitəsilə baş verir. Məsələn, ekrandan bu formada screenshot əldə etmək olur və yaxud da ki, ekranı sağa-sola sürüşdürmək, menyuda irəli-geri hərəkət etdirmək mümkündür əl jestləri vasitəsilə. Bir o qədər də mənim üçün rahat deyil əllə idarə etmə, amma əliniz yağlı olanda bu funksiyadan istifadə etmək olar telefona toxunmadan. Belə, uzun sözün qısası, daha davamlı gövdə, IP69 sertifikatı, ultrasonik 3D barmaq zısqanı, böyük batareya, yüksək şarj sürəti, güclü səs, 200 megapiksellik telefoto kamerası, yüksək performanslı çip, yeni rənglər və ələ yatımlı daha yaxşı xətləmələr Magic 7 Pro-da olan dəyişimlərdir. Segmentə görə uğurludur, çünki qiyməti rəqiblərinə görə münasib və üzəri hədiyyəlidir. Mənim mənfi gördüyüm detallar isə gövdənin titan olmaması, arxada 5 qat yox 3 qat yaxınlaşdırma, 7 il yox 5 il əməliyyat sistemi yeniləməsi dəstəyinin olması. Yekun söz isə sizdədir. Sizcə bu qiymətə Magic 7 Pro alınarmı? Rəy bölməsində fikirlərinizi bölüşün və növbəti hansı smartfon haqqında icmal olsun, onu da yazmağı unutmayın.